Assalomu alaykum hurmatli anglovchilar. Xayrli kunda. Yozuvchi Yasinjon Sodiqchuqlarning Bahodir nomi nomli romanining davomini anglaysizlar. Mangyol davrining etigiga joylashgan jilg'a Yunusxonning 20 ming sarkardi lashkarlari oziq-tulik, yem-xashak, qurol-yarog', chetir-chaptoq besilgan necha minglagan tövge qichirlar, necha o'n minglagan kala, qo'y, o'shga qatorliq chorvalar bilan to'lib ketgan edi. Yunusxon bu 5-6 yildan beri Mo'g'uliston yurishiga nihoyat puxta tayyorlik qilgan edi. Mo'g'uliston tövge qichirlarga ortilgan oziq-tuliklardan boshqa qo'shin bilan tang haydab mo'g'an mol chorvalarimi har bir lashkarga 2-3dan to'g'ri keladi. O, büyük istilacı Əmir Tümür Körəqanının hayatının axırqı məzgillərdə şərqi qılmaqçı boğan ləşkəri yürüş üçün qılğan hazırlıqlarına təqqaslıb, Moğolistan yürüşü yumu ən aşındaq puxta təyyarlıq qıqan idi. Bunda qılışda o, birincidən, navadı uruş uzunqı sozulub, uzuq dülük tügəb gəzsə, ləşkərlərini açı çarvılar bilən bir kişini. İkincidən, Moğolistanını istilaq qıqan dəxtirdimi, Aşı iki tümən ləşkərini beqiş üçün xəliqqə bir məzgil oziq-tülük albını sanmaslıqını könlüqü pükkən idi. Qaşqarqı ip bardıqan terək davan, çıxınlaş, odsalar, qaranqı yağlıq qatarlıq muhim davan ötkəllərin heç qanda qarşılıqsızlı ötkən Yunusxan qılçılı xəyirəlik hez qınmədi. Könlüqü azıraqmış şək guman düşmədi. Rəqiblərinin muşındaq mühim ötkəllərgə bargaq qılıb, qurub, ləşkər turğuzmağallıqını enisi Sultan İsanboğa xanının ixtidarsızlıqıdın, böyük sərkərdi səydəli alıbının qeyrib qarğı kəmməz bu qağılıqının ködü də Moğolistan yürüşünün qəlbini sürtik boğan şənci əsləb açdı. Bahar tüsüqü tolğanının yol davanı, ot çöpləri özüb, başqıca rəng tüzəb qağın idi. Nə çəptədən beri kök muz, oq qar bilən qaplanğan xətərlik tağdavalladın, qədəmli bir əcəlgi söyrəb durğan tik piyaladın, bir qədəm bir qədəmdən işib, müşəqqət bilən ilgirləb gəgən ləşkərlə yerib halıdın kətkən idi. Mayol davınıdın özsə, qəsqərgi bağıca boğan yollar, onç xətərlik, cəbalıq əməsiydi. Yol başlıqıcılar, Ayğaqçılar, Muşavirdin kiyinki yol əhvalını təpsili sorab bilivağan Yunusxan, Muşa cılgıda ləşkərlərini bir hətt oram aldırışını könlüge büktü. Çünki o Qaşqarının özünü kəngri dostxan selib, mol naz nimətlərini tızıb əməz, əcəl qılıcını yalan açılab kütüb aldıqalıqını obdan belətdi. Şuna xətərlik tağdavallarını işib, ceni tomşqağı kip qalğan ləşkərlərini obdanıraq ozıqlandırıb, aram aldırışı, püşmaqdırını əsliqə kəltirib ilişi kərək idi. Bir kərim bərdi bəq bilən əx bərdi mərzumu, onun bu oyunu müvafiq gördü. Bu cilğının havası xeylili soğuk ikən. Ləkin ləşkərlərinin yenili aram ili bağını əvzəl. Dedi bir kərim bərdi bəq. Ərman, dedi Yunusxan tavacı bəq qırıb. Barlıq ləşkərlər çedir bargaqlarını qurub aramağay. Malçarvula soyulub quvvətli xızalanğay. Allah xalısa bir həbtədən kin yürüşünü davamlaşdırğaymız. Qaravulla uşar boğay. Qaşqarqı mağdıqan ayğaşıla toxtab qamağay. Qaşqarayğıca cılğıdaki kəngri yaylaqqa mağlıqan çedirla tikildi. Nəçi mağlıqan kalı qoylanın beşi kesildi. Yunusxanın şahçidiri cılğının kün nuru toluq çüşüb durduğun yerigə, kiçkirək bir eriq su eqib durduğun eqinin boyuğu tikilgən idi. Şahçidirinin işki tərbigə çox kiçikliki, rəngi ob muxşas çikçidir caylaşdırılgan bolub, bunun biri Yunusxanın çox ağıcısı İhsan Dövlət xinimnin, yəni biri ikinci ağıcısı Bədəxşan Məliqisi Şahbegimnin çidiri idi. Bu çedirlərdən 100 qədəm dairinin sırtıda məhrəm, xizmətkarlarının çedirləri, onun sırtıda xas nökərlərinin çedirə caylaşqan idi.
qarang'i tushgan 14 kunlik to'lin oy kumush nurlari bilan jilg'ini kunduzdek yoritib o'tgan edi. Tumanlagan yulduzlar shoh ko'z qisqinicha charaqlab yinib ketgan edi. Qoraqurum tog'laridan esgan sovuq shamol odamni obdan duydaydi. Shohchidirning ichi o'nlagan shamlar bilan yorib ketgan edi. Yunusxon amir sarkardlarga burunla ijozat bergachga chedirda ichki og'ichisidan boshqa odam yo'q edi. Necha vaqtdan beri qijopoliq yurishlarda xotin bolalari bilan oramxuda kang kushada o'tirib xizolanishqa mo'ng ishqa vaqt chiqaramagan Yunusxon bugun fursatni g'animat bilib xotin bolalarini bir dasturxonga jam qilgan edi. Onun o'ng yonida Ihson Davlatxonim, so'l yonida Shohbegim o'tiratdi. Amdil 5 yoshning qorasini olgan cho'ng og'ichisi Ihson Davlatxonimdan tug'ilgan tunji farzandi Mehrinigor xonim yo'l jafosida charchab qolganmi yoki ota-onasining g'amini oz to'la tushanganmi aytavur bolalarga xos cho'qliqini unutib xuddi aql kirgan oq qorni farq etgan qizlardek chiroyli qo'y ko'zlarini bir nuqtaga tikkinicha jim o'tiratdi. Үш жасланың қарысына алған бір қосақ сыңлысы құтлық негар қиным болса, жаханның қауғаларының бейхабар алда тайтамлап маңғынычы дастыған ке татлық тұрым құрық елемізләні теріп еш білән әләк еді. Қызының бұл қылқығы ішкі өген адағаны оны иқтиярығы қойу әткен еді. Юныс хан бұл ішкі қызыға бәк мұ амырақ еді. Оран тапсыла оланы құчқығы еліп әркілдәтті. Her qandaq tələblərini orundaşqa tırışatdı. O, aşı iki pərcəndi bilərlə əməz, on sol yenidiki çıray, pəzilətdə bir-birdən qilişmaydıqan iki xotunu bilənmə, özünü intayın bəxtli kez qılatdı. Çökünlədə iki il ağıcının boyu da bar idi. Gerçi olanın xüsusqı əmdələ 2-3 aylıq boğğan, sırtıdan qarğanda iğra yaxlıqı ancı məlum boğmağan bolsun, Yunus xan bu dünyaya köz içiş aldıda turğan 2 pərzəntini xuddi yıraq yerdin keliş aldıda turğan yürək bağırsını kütkəndək təqəzzalıq bilən kütüb atatdı. Bu 2 pərzəntinin oğul bolusini hər vaxtlıq namızıda Allah'tan tiləkdi. 2-lə ağıçısının könlünü oxşas izdəkdi. Ərlik mehrini tən yetkizətdi. Soğatlanımı uxşaş berətdi. Hətta ulanın kenezək xizmətkarlarının sanımı tən idi. İhsan Davlatxonim bilən Shohbegimmi xuddi bir qosaq igid sınıladək bəkmi icil inaq ötətdi. Bir-birgi çoğunluq qınmaydı. Bir-birinin kəynədən qəybət şikayət qılıb, qızğınıb, kündəşlik qılıb, Yunus xanının beşini ağrıtmaydı. Şu səbəbdən o, Yunus xan bu iki xotunuğa bəlk mi amraq idi. Xizmətkarla putunun uçuda meyinib, dastıxanını, qotaz, kala, qoy, boğu göslərdə qılınğan şorpa, kavapla bilən toldırıb ətdi. Andın şorpı da ətkən ögürdün bir çinədən əkəldi. Hazırcı moşinçilik məzə təyərliyə alıdıq. Dedi bir qavul bək özürə etdib. Alivlər bilən xanış ayımlanı, yəni qonda xızağı könlü tatı dəkin, Yunus xan özünlə bir nəmə dənlə dəb çiki ağıçısıqı qarıdı. Başqı qızamı bu tağda oxşamaydı, dedi İhsan Dövlət xinim. Narın qılınla, Shohbegimnin başqı qızağı iştahası bamikin. Mən mi narın içəy, dedi Shohbegim. Narının sörpüsü zirə qarmışını azıraq salasılı. Qiymısıq piyazını köpürək arlaşdıranla. Xoş, dedi bir qavul bək. Andın Yunus xanlığı yüzləndi. On həzirtimdən şarapqı məylə bağmikin. Hava soğuq durudu. Birər apqırdın içib qoyay. Dedi Yunus xan. Bir qavul bək buyruqını bəcə gəldiriş üçün çıxıb kətdi. Qəni eliş sıla. Kavab soğuq qamısın. Dedi Yunus xan içki ağıçısıqa qarab. Aval özlər qol gəltirib bəzlə həzirdim, dedi iki ağca təvəzzü bilən. Aval Yunus xan, andın İhsan Davlatxonim, arxısının Məliki Shohbegim dastıxanğa qol uzatdı. İkilərini billə elib-elib cəpadı qoydum.
dedi göz kebapladın yep kuzgu toygan Yunus Khan bir apkur şarapını aldırmay sümürüp durup. Əsildə Moğolistan təxtigahini qolumda ip boğandan kiyin yenimgi əkəldir vasan boptikən. Heç qısı yox həzirdim, dedi İhsan Dövlət xinim. Kiyin kəsək mi oxşasla yol cəbası tatqan bulatdıq. Həzirdim bilən birli bolsa xər qanlıq müşkilatma cəba bilinməydi. Dedi Şah Beyim nazlıq külüb. Balılağı cəba boldu, Bulup mu kursaktaki şahsadılagi? Dedi Yunus Khan çak kılıp. Arkam arka kız tukkan İhsan Dövlət xinim bu gepni anlap hıcıllıktın villa da kızardı. Şah Beyim kuzkını analık mihri bilen sılap koyup tatlıkını küldü ve Hatırcan bosla hazırdım. Şahsadını cepada koymayman. Khanış ayımı kuzkudik şahsadını özdümü bekerek asıravatıdı. Dedi. İhsan Dövlət xinim kiçik kızı Qutlıq Nigar Məlikini kuçkığı ilip tamak yegizgən bulup parangı arlaşmadı. Çakçak kıldım dəb çoğun xanışını xicil kılıp qoyğalıqını izkıgan Yunus Khan paranın temizini dərhal yötkiv etdi. Allah halısa Qashqarga sağ salamet bir vasaq. Ol diyardaki cennet misali havalıq, güzel bağla, bu cəpalanı tezli untuldur vetidu. Qashqar rastını şundaq güzel midu, həzirdim? Sonra di Şah Beyim qızıqı. Qashqarga mən mu bir baxmağan. Lekin tərifini Samarqand, İratlı əməz, hətta Bağdat, Dəməşq, Şirazladımı köp anladım. Şu təriflədin, güzellikdi, şanı şəvkdi, aləminin uçetigi taralgan aba əzdatlarımızın ul güzel makandımı ziyadı boz gerek, dəb oylaymın. Çik xanış lamcım demedi. Şu tapta tezirek berişki intilip durgan aşu şehirini uruş kınmay, kan tökmay, manlıgan əskerlerinin hayatını bedel kılmay, alğıl bulmaydı qallıqı ulağı ayan edi. Şu dakikada ulağının nazuk vücudunu bolğusu uruşunun vahimisi çolğu bağan idi. Hə, Yunus Khan'ın o köngül xanısı tınışsız idi. Qashqarga bağandan kiyin İnisi Sultan İhsan Boğaxan, tədbirlik sərkərdə Seydəli alıp bilən boludğan canının dəhşti, yez tuyğularını qat-mıqat çırmı bağan idi. Gerçi o, bu qitimki ləşkeri yürüske bir neç yıl puxtu təyirli qılgan, türlük can tədbirlerini puxtu tüzü bağan, qalbəgi nisbətən işənci tolub taşqan bolsun, lekin könlünün bir yerleri yanılı kavak idi. Allı qandaq bir təşviş, əndişilə könlünün bir yerlerine Ova sayı taşlaydı. O, könlüdeki bu vəs-vəslərini iki xanışqı bildirməsdik üçün piyalıqı lıxlap qoyulğan küşlük şarabını köpüldütüb içib etdi. Muzdak şarab yürükini azıraq səgitgən bozmu, paxlan, boğu göşüdə qılınğan kavab bilən birləşib yürükini yenə qızıtdı. Amma könlünün bir yerlərdə qəlyan götürgənin qəm əndişləni basanmadı. O, əslində, Qashqarga ötken yılı yazı yürüş qınmaqçı idi. Barlıq tayarlıqları pütəyi dəb qalanda, xeylidin beri orun tutup yetib qalan anısı Dövlət Sultan Xanış qaza qılıb getdi. Anısının musibət işleri bilən bolub, çıqqay vaqt bilinmək ötüb getdi. Küz bəslində, Qashqarga ləşkər tatışını muvaffaq kömədi. Navada uruş muvaffaqiyyatlı olmayı uzun sözlüb gəzsə, ozuq tölüknün yetişməzlikidən, ləşkərlərinin Qashqarının havasıqı maslı-şanmaslıqıdan, ən muhimi qarıqışda xətərlik tağ yollarda Türkistanlı bir xətər çekini kitəlməzlikidən ən sırıdı. Şu səbəbdən yürüşünü bir yıl keçikdirgən idi. Şu tapda o bu qədimki yürüşkə xotun balalarını billi ilvağınıqa puşayman qılıb qalğan idi. Rahmetlik valideyi mihriban hayat boğan bolsa, bulanı billi el verip yürümeyi yeni de kaldırıp koyar idi. Şundaktımı bu qetin bulanı billi el varmışsan bol diken. Oruç digenle takdiri hüküm kılmak təs. Navadı məğlubiyet yüzlensem, ula bunundan ötece bağlı kalıdı. Kudretli egem, bunda kar günlerini köstüsün öz panahında saklıqaysan. Özünge asan benden ge kıyın.
qudretinge tegindi. Xizmetkarlarning ikki tavoq narin ko'tarib kirishi bilan Yunus xonning xayollari bo'linib ketdi. Narin ancha o'xshab ketmagan bo'lsa-mu, necha vaqtdan beri to'xtamay yo'l yurish jarayonida talqon, non, sovuq go'sht bilan oziqlanib kelgachkimi, bu tamoq ularga bekma tegdi. Odatda har qanday tamoqni bir piyoldan ortiq yemaydigan Shohbegim Narindan ikki piyola bo'ldi. Mis qorida keltirilgan narinning sho'rpasini tarlab turib ichdi. Ajab issiq bosdi, dedi Shohbegim chiroyli burnining ustida paydo bo'lgan chekim-chekim tarlarni ipak ro'mol bilan surtib turib. Degan bilan tamoq buyurtishga yana xonishoyim usta. Oylanay malika, og'izlariga tetigan bo'lsa, dedi Ihson Davlat xonim yaqinli kulimsirab. Allah xolisa, Qashqarga borgandan keyin buningni mu o'xshitib atkizib beraman. Xijilman, elimi silini ko'pchi o'tib kelyapman, dedi Shohbegim minnatdorligini bildirib. Qashqarga borganda o'zim xizmatlarda bo'laman. Qashqarga borganda ishkillari bir-birlari bilan bo'lib, men bilan korlari bo'lmag'dakda, dedi Yunusxon. Ichki og'izining ko'ngil izdashlaridan suyunib. Yo'qsa, o'zlarini unutib qag'ili bo'landigan hazirdim, dedi Ihson Davlat xonim. Qashqarning go'zallarini behmi nazokatlik deb anglayman, bizni unutib qolmasli bo'ldi, dedi Shohbegim erkilib. Jahonda go'zallar to'la, lekin hech qaysi ichkilarga yetmaydi. Himmat qildilar, dedi ichki xonish suyungan holda peshini egib. Malika Mehrinigor xonim mugdashga boshlagan qursqi to'ygan malika Qutlug' Nigor xonim bo'lsa enik onasining quchqida allaqachon uxlab qolgan edi. Malikalarni orom oldirsinlar, dedi Ihson Davlat xonim 30 yoshlik bosh kenizikiga qarab. Xizmatkar ayollar ichki malikani avaylab quchqiga elib mandi. Ezi bulunla, malikalar kechir yepinchini ichib etmisin, tog'ning sovuqqa kechidi bek adaydi, deb topildi Yunusxon xizmatkorlarga qarab. Bizmi yanayli, hazirtim obdanroq aram elib asla, dedi Ihson Davlat xonim bir piyola choy ichib olgandan keyin o'rnidan turib. Onunga ergishib Shohbegim mu o'rnidan turishga majbur bo'ldi va ko'zining quyruqida Yunusxonga cheksiz mehri bilan qarab oldi. Ha, ikkili xonishning Yunusxon bilan yolg'iz qayg'usi bor edi, ammo bir-biridan hoyo qilib maqsadini bildirishdan ehtiyot qilishdi. Pat orada bo'ladigan jangning g'ayimi bilan o'tirgan Yunusxonning ayollarning ko'nglini tushangidek afsilisi yo'q edi. U ichki og'izchisini ko'zi bilan uzitib qo'yib, o'rnida midirlamay o'tirdi. Sharob qo'y, dedi u yenidagi mahrimiga qarab. Orqa-orqa uch opqir sharob ichgan Yunusxon obdonni kayib bo'lgan edi. Shu daqiqada uning ko'z oldidan dadasi Sultan Uvaysxon qazo qilib ketgandan keyin onasi Do'la Sultan Malikiga ergishib Turkistonga qaytib kelgani, Bo'sa Amir Shayx Nuriddinning nasihatlari, Samarqandda Mirz Ulug'bek bilan uchrashgani, keyin Hirotqa Xoqon Said Shohruh Mirzining huzuriga bog'anligi, Kuyumjon ustozi Mavlana Sharafiddin Ali Yazdining tarbiyasida ilm fazilat o'rgangan kunlari, Sharafiddin Ali Yazdi qazo qilib ketgandan keyin bir mazgil Mashhadda, ondan Bag'dod, Damashq, oxirida Shiroz olimlarining huzurida ilm tahsil qilganligi, Abu Said Mirzining chaqirtishi bilan Hirotga qaytib kelib, Otmiras ismini Mo'g'uliston saltanatini qo'lga olishga niyat qilganligi, yoshnib qolgan onasi Do'la Sultan Malikining rag'batlantirishi, Ko'nchi Amri Shiroji Bey Badaxson hukmdori Sultan Muhammad Xonlarning qo'llashiga erishganligi va ularga kuyog'il bo'lganligi, maqsad muddasini tushangan Nurg'un Bey amirlarining atrofiga uyushganligi bir-birlab o'tishga boshladi. U
ayrılıp ketkili az kem 30 yıl bulay dep qoygan inisi İsanbuğa xanni her qetim isigi ağınıda ösmürlük çığıda yürükegi ornap ketken qeyrindaslıq mihridin mu aytavur yürükinin bir yerleri açıq etişatdi. Taq saltanatını dep inisiga qarşı leşker tatmaqçı boğallıqıdın könlü yerim bolatdi. Xijillik, nomus tuyğuları vücudunu əsir alatdi. Hatta leşkeri yürüştün yol tip makalattı. Ama Ebu Said Marzı bilen Hirat'taki bağı zağanda tüzüşken Ehtu Peymanla, anası Döle Sultan Melikinin vesiyeti, özünün 23 yıllık tacı təxsiz ötküzgen sərgərdanlıq hayatını esigi ağını da vücudunu çırmıvağan bu tuyğula şu haman gayib bulatdı. Özünü Büyük Moğolistan Səltənətinin birdən bir həqiqi tacı igisi de qaraytdı. Aynı vaqtda Turpan ordusidagi əmir sərkərdlərinin anası bilan özünü Turpandan haydab çıxırıb, enisini taxtda oturğuzishni adalətsizlik deb hesablaydı. Atımraz tacı taxtını qoluğa elib, Moğolistan səltənətigi pasıban bolsa, enisi İsanbuğa xanğa yaxşı muamil qilishni, naib xanlıq mərtəbəsi verib, qeyrindaslıq mehir muhabbətini əsliga keltirib, səltənət tizginini birlə tutishni könlüge pükkən idi. Fakat muş oy xiyallarla onun könlüge sayı taşlap durgan xicillik tuyğularını toz devit etdi. Moğolistan, Türkistan, Ferganı'dan ibaret bu kengri zımında kudretlik bir xanlıq kuruş Yunus Xan'ın büyük gayesi idi. Muşu gayesini əməlgi aşırış üçün bolsun o, Moğolistan səltənətinin qolu anısa bulmaydı. Onunca aba əcdadlarının zimini boğan Moğolistandala həqiqi qudretlik bir xanlıqa asas sağlı bulandı. Seydəli alıb onun muşu büyük xayisini əməlgə aşırışdı ki, ən çoğun tosalığı idi. O, fəqat muşu pis qadam sərkərdidinla qatlıq ehtiyat qaladdı. Onu boysundurmay durub, Moğolistanda puttirəb duruş hər giz mümkün əməs idi. Şunu o, Moğolistanlı yürüş qılışda birinci ucum nişanını Qashqar qılıb tanlağan idi. Şundaq. O, yaqınqı bir yıldan beri Saydali Alıbnın arqı-marqı əvətgən məktublarını tapşırıb aldı. Dostluq, qeyrindaşlıqını şübhəyə gətirib, taşınımı yertib ətgədək ibarələr bilən dolğan bu məktublar bəhmi təsirlik idi. Şundaqla, bu məktublarda Yunus xanının Moğolistanğı ləşkər dağıtıb kəlməsliki alahidə əskərtilgən. Bu səmimi oqaqlandırışlarını bütünləy təhdid dəb düşəngən Yunus xan pərvasız qarıdı, cavab xətmi yazmadı. Balı vaqtlarda ər daim ərgildidigan, boynuğu mindirvaladigan, kiçik demək qural yaraq işlidiş, canbazlıq maharətlərini oyanmay, zirikmək ügütidigan, kəlgüsü də Moğolistan təhdigahinin pasıbanı bulduqalıqını pat-pat əskərtib turdigan, bahadırlıqı, tədbirlikliki, Mərdu mərdanlıqı bilən balılıq qalbədə üşməz sima boqqağın bu sərkərdinin dadısı Sultan Üvəzxan ölüb gidiş bilən və nem üçündür dərhal özüdün anısıdan yüzü örüb, qaydiki xilab halda enisini təxtik oltırğızqalıqı, anısı bilən özünü kindik qənə tökülgən ana vətənədən ayrılışqı məcburluqalıqını keçirəlməkdi. Şu səbəbdən qəlbinin çonqur yerdə qatlıq adaveti bar idi. Udul Qashqarga ləşkər tatıb verib, Saydali Alıbqa eyni vaxtda lolmi içtək qollanğan bəxsiz xanzadının küş qudartını köstüb qoyuşunu könlüge pükkən idi. O, Saydali Alıbni tırıq qolğu düşürsə, öldürüb etmək, yenə də nəzərbənd qılıb saxlab, qancılık ömür gözsə, özünün Moğolistan təxtədə oltırıb şunçilik səltənət yürgüzgününü, əl yurtqı qandaq pasıballı qılgallıqını köz tüp qoyuşunu oylaydı. Saydali Alıbni hər qitim isigi ağınıda yürgüdəki odavət gülxanları şunçilik olğı yaddı. Təxt səltənət gibi olan herismənliki həssiləb aşaddı. Az qaldı. Allah xalısa qəşqarım tınşaman qolumu ilvasam. İnim İsanbuğa xanının tacı təxtini bikarlap əməsliki amal yox. Şu tapda qeyri əmir Saydali Alıb nemiş ləblə məşğul kim? Cənnət bakan xanış anamdan anlaşımca.
O öz vaqtida Mərhum xan atamın Moğolistan taxtigahini Sultan Şir Muhammed xandan qaytırıb elişidə qatı tülp görsətkən, hər qaçan xan atamın yendən ayrılmay, çağrı tədbir görsətkən, uruşlarda bahadırlıq qalan ikən. Taqdir degan ajoyib. U o'sha chog'larda kunlarning birida o'zi jon fidolik qilgan xonning xonzodasi bilan raqib bo'lib kelishni, hayot mamotliq jang qilib kelishni o'ylagan bo'g'iymidi? Hargiz o'ylamagan. Qashqarda sap tuzishib qolsak, menga yo'l qo'yami? Jannat makon xon otamni yuz xatirsin qilami? Bo'zirik var xonish onamni deyishcha, u keyinchi oshib qilganlarga pushaymon qilgan. Meni izdab tepish uchun Samarqand, Herot, Bog'dod, Shirozlarga chaparman mong'izxonkan. Taqdir qismat bilan ularga yo'liqmabdiman. Navoiy yo'liqib qolgan bo'lsam, hozirgiday qismat shakllanarmidi? Mumkin emas. Hargiz uning avatgan chaparmanlarga ergishib, Mo'g'ulistonga kelmaydi. Маң бірәр вулайетның әмірлікін беріп, тәқтті әуастың бас кәс, иніңнің сәлтәнәтін итрап қылдып, нәсет қылан қылар болғы етті әқачан. Ел басқы тақ керек. О, әргіз мүт дүңлікні мақан тұтмайды. Арқым-арқы еліған аш мәктіплердің мұ, ашындақ мән әчіқіп тұрмамды. Өзің кім чалайды, ә? Jannat makon xon otamga hamdamdi bo'lib Mo'g'uliston taxtigohini istiloq qilgan bo'lsa, ko'rsatgan ajr to'pisiga tushli hurmat imtiyozga erishdi. O'z vaqtida marhum xon otam uning to'pisini tortuqlab, ammam Malik uz sultan xenimni hech qanday to'yliq sanmayla nikohlab bergan ekan. Zamonisining donishmini, aqldori, lashkari ilmning allomisi xon jamiyatining ko'raganlik martabasidagi oliy nasablik a'zosi hisoblangan bu sarkarda o'z vaqtida nemis qayiqni ostin ustun qilib mening o'rnimga inimni taxtga o'tirg'izib oshunda xato hukm chiqargan bo'g'iydi. Ma'qul. Bu xatolikni gardiniga olsin u nemis qayiqda mening Mo'g'ulistonga kelishimni otim rost toji taxtimni qo'limga ilishimni yana jon jahli bilan to'smoqchi bo'ladi. Bunda qilishdagi maqsad muddasi nima edi? Hargiz yo'l qo'ymayman. Har qanday sulhiga ham kelmayman. Yo'limni to'siman, niyatimdan yondirman deydigan. Qo'lidan kasi beshimni tenimdan juda qisib. Bu musmini bu yo'ldan to'smoq mumkin emas. Har bir maktubida og'i ini toji taxt olishib yog'i qisa xalq odam zog'i tutudu ovom raiyat nolat o'qiydu el yurt baloyi afat ichida qoladu deydi texi nemisqa u nasiyatlarni taxt sohibi bo'lmish inimga berib qilmaydi uni chiroyliqchi taxtni o'tinib berishga ko'ndirmaydi nemisqa malla uni nasiyatiga quloq solg'idayman haqiqat bir mahal ko'milib qolsimu Aman özünün cülasını ayan kıladı. Hakikat men tarafta. Hakikat mert bahadır bolsa, beni kollusun. Bolmuş işin kısın. Kıyırıcını tomşkak gelip, yer tarap kağında, en yoksa men bilen karşılaşmak ne? Sükut kılığı ne? Ağı yine otursuz ki, ıhtırlap kıydalı var mı ne evzal? Şundaq. O qeyrib qalğını, putqolunu küşmaqları qalmığını bilən tədbirlik. Heydi tədbirdə onun təndişi bulanmaymı. Şunlaşıq ehtiyat qalğınım, hər bir qədəmini avaylab basqınım əvzəl. Yunus xan biraz səgidəş üçün bargahi olidən sərtqı çıxdı. Tün yerimlaşqan bolub, Tolun ay, kömüş nurlarını aymayı çeçip atattı. Tümen digen yıldızla, goya Yunus Han'a medet bir vatandak, şokluk bilen göz kısıp cimırlaydı. Yunus Han, gır gır esken tağışamalığa kökrekini tutkun içe, kıynıp kıynıp nefes aldı. Şu tapta,
Onun vücudu işençki tolup taşkan idi. Sağı tutuş degen, mesğir kılış degen sözken zahat düşünmek dedi. Hürmetli anlıqçılar, bugün kitabın müşerici okup yeri, köngül koyup anlıqınağla rahmet, xeyr xoş, aman boğaysızlar.